Gəncə şəhər Baş Polis İdarəsinin Nizami rayon Polis İdarəsinə əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində külli miqdarda narkotik vasitə dövriyyədən çıxarılıb. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq satış məqsədilə narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakinləri Hamlet Əliyev və onun yaxın qohumu Zaman Fərəcov saxlanılıb. Polis idarəsində saxlanılan şəxslərin üzərlərinə baxış keçirilən zaman heroin aşkar edilərək götürülüb. Davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində Hamlet Əliyevin yaşadığı fərdi yaşayış evindən xüsusi bükümlərdə olan külli miqdarda metamfetamin, heroin və bir ədəd elektron tərəzi aşkar edilərək götürülüb. Bakıdan almışam İran vətəndaşını, özüm şəxsin müalizəm üçün özümə. Dostlarım gəlib ailəsinə nasib, qeyd eləmişəm onları. Bundan başqa rayon polis idarəsinin ərazi üzrə polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakinləri Heydər Əhmədov və Ramil Babayev saxlanılıb. Saxlanılan şəxslərdən narkotik maddə olan heroin aşkar edilərək götürülüb. Götürülən maddi sübutlar müvafiq ekspertiziyaya təqdim edilib. Faktla bağlı Gəncə şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanıb araşdırmalar davam etdirilir.